Hollanda. Hollanda 16. asrın evvellerinde. Hollanda İspanya'nın hakimiyeti altına keçdi ve onun müstəmləkəsinə çevrildi. Ölkənin cənub-şərqində feodal qaydaları daha da güclü idi. İspan zülmünə və Katolik kilsəsinə qarşı çıxışlar baş verirdi. Şəhər və kəndlərdə manufakturalar meydana gəlirdi. Dəniz vasitəsilə İngiltərə və Skandinaviya ölkələri ilə əlaqələr saxlayırdılar. Böyük coğrafi kəşflər nəticəsində dəniz ticarəti genişlənmiş, Antwerpen şəhəri dünya ticarətinin mərkəzinə çevrilmişdi. İspanya kralı Niderland tacirlərinə Amerikadakı müstəmləkələrlə ticarəti qadağan etmişdi. Niderland Burjuva İnqilabının başlaması 1566-cı il. 16-cı əsrin ortalarında İspanya dünyada ən giriş müstəmləkəsi olan ölkə, Niderland isə feodal İspaniyasının ən zəngin müstəmləkəsi hesab edilirdi. Niderlandda protestanlıq dini yayılmağa başladı. Niderlandda İspanyanın hakim sülaləsi olan Habsburglar zülmü aşağıdakı formalarda təzahür edirdi. Daxili müstəqilliyini pozaraq onu müstəmləkəsinə salmağa çalışırdı. Əhalisi üzərinə çox ağır vergilər qoyulmuşdu. Amerikadakı müstəmləkələrə ilə ticarət qadağan edilmişdi. Niderlandda Kalvinizm məzhəbini ləğv etmək məqsədi ilə 1550-ci ilə fərmanla kafirlikdən imtina etməyən kişilər edam edilməli, qadınlar isə diri-diri basdırılmalı idi. 16-cı əsrdə Niderlandı İspaniya kralının canişini və gizli şura idarə edirdi. Əslində bütün hakimiyyət gizli şuranın əlində idi. Əhali arasında kalvinçiliyə meyil güclənirdi. Bu dövrdə İspaniya kralı 2-ci Filip Niderlandda aşağıdakı tədbirləri həyata keçirdi. Protestanlara qarşı kilsə məhkəmələri tətbiq etdi. Kütləvi təqiblər, edamlar, tonqalda yandırma cəzaları həyata keçirdi. 1566-cı ildə Niderlandda Katolik kilsəsi və İspan zülmünə qarşı yönəlmiş xalq hərəkatı inqilaba səbəb oldu. Niderland Burjuva inqilabı başladı. Bu hadisə 2-ci Filippə Niderlandın tam işğalı üçün bəhanə oldu. İspanya kralı 2-ci Filippin Niderland inqilabına qarşı mübarizə aparmaq üçün Hersoq Albanı qoşunla buraya göndərdi. Hollandiya canişini Hersoq Alba Niderlandda inqilaba qarşı aşağıdakı tədbirləri həyata keçirdi. Fövqəladə məhkəmə, qiyam işlərinə baxan şura yaratdı. Yerli zatəkanların ən varlı və ad sanlılarını cəzalandırdı. Niderland Burjuva İnqilabı zamanı inqilabçıların əsas qüvvəsini Meşə Gözləri və Dəniz Gözləri adlanan partizan dəstələri təşkil edirdi. Meşə geozenlərinin tərkibi kəndlilər, sənətkarlar və fəhlələrdən, dəniz geozenlərinin tərkibi isə dənizçilər və balıqçılardan ibarət idi. İnqilab zamanı xaricə qaçan Niderlandlıların yardımı nəticəsində dəniz geozenləri xeyli qüvvətlənərək 1572-ci ildə Brill limanını tutdular. Brill limanı tutulması Hollandiyanın şimalında üsyanın başlaması üçün bir işarə oldu. Bu, ümumilli üsyanın başlanğıcı oldu. Brill üsyanı üsyanın dayağına çevrildi. 1572-ci il hadisəsindən sonra üsyancılar kilsəyə onda bir vergisi verməyə dayandırdılar. Kilsə və manastırları məxsus torpaqları tutmağa başladılar. Feodal mükəlləfiyyətlərini yerinə yetirməkdən boyun qaçırdılar. Niderland inqilabına başçılıq edən Burjuaziya şimal əyalətlərini ələ keçirdikdən sonra Oranlı Wilhelmi şimal əyalətlərinin hakimi elan etmişdi. Wilhelm zadəcan olsa da Niderlandın azadlığı uğrunda mübarizə apardığı üçün Burjuaziya onu hakimiyyətə gətirmişdi. Wilhelmin muzlu Alman qoşununun köməyi ilə mübarizənin aparılması taktikası özünü doğrultmadı. Hollanda Respublikasının yaradılması 1579-cu il. Niderlandda uğursuzluqlara baxmayaraq Kral 2-ci Filip müharibəni davam etdirdi. 1574-cü ildə İspanlar tərəfindən Leyden şəhərinin mühasisəsi məğlubiyyətlə nəticələndi. Dəniz geozenləri torpağı itirməkdənsə suda batırmaq yaxşıdır deyərək şəhərdəki bəndləri dağıdıb İspanların üzərinə axıtdılar. 1576-cı ildə İspan əsgərləri Niderlandın iqtisadi paytaxtı olan Antwerpen şəhərini tutub dağıtdılar. Bununla da şəhər tənəzzül etdi. Bu hadisədən sonra cənub əyalətləri üsyana qoşuldu. İmtiyazlarını itirmək istəməyən cənub zadəganları üsyanı yatırmaqda İspanlara kömək etdilər. 1579-cu ildə Niderlandın cənub əyalətlərinin zadəganları Arras Uniyasını imzalayaraq, 2-ci Filippin hakimiyyətini tanıyaraq üsyanı dayandırdılar.
Həmin uniyaya əsasən Cənub əyalətlərinin zadəcanlarının əvvəlki imtiyazları və şəhərlərin əvvəlki azadlıqları təsdiq olundu. Cənubi Niderlandın İspaniyanın hakimiyyəti altında qalmasına cavab olaraq 1579-cu ildə Niderlandın kalvinizmin geniş yayıldığı 7 şimal əyaləti Utrecht uniyasını imzaladılar. Utrecht uniyasına əsasən Federativ Hollanda Respublikası yaradıldı. Niderlandın 7 şimal əyaləti vahid dövlətdə birləşdi. Baş ştatlar Hollandiya Respublikasının ali orqanı elan olundu. Hollandiyanın şimalında vahid pul və ölçü vahidləri müəyyənləşdirildi. Yeni dövləti burjuaziya və əyanlardan ibarət Milli Şura idarə edirdi. Bundan sonra Hollandiya, İngiltərə və Fransanın diplomatik dəstəyinə arxalanaraq İspaniyaya qarşı azadlıq mübarizəsini davam etdirdi. Yenilməz Armadanın məğlubiyyəti İspaniyanın gücünü sarsıtdı. 1609-cu ildə İspaniyada 12 illik barışıq imzalandı. İspaniya ilə Niderland arasında imzalanmış 12 illik barışığın nəticələri aşağıdakılardır. İspaniya şimali Niderlandın müstəqilliyini faktiki olaraq tanıdı. Cənubi Niderland İspaniyanın hakimiyyəti altında qaldı. 1621-1648-ci ildə də yeni İspaniya-Hollandiya müharibəsi baş verdi. 1648-ci ildə Fransanın təzyiqi ilə İspaniya və Hollandiya arasında Vestfaliya Kongresi bağlandı. Vestfaliya Kongresinin qərarına əsasən, İspaniya bütünlükdə Hollandiyanın müstəqilliyini tanıdı. Niderland, Kalvinist Hollandiya və Katolik Belçika dövlətlərinə bölündü. Vestfaliya sülhü həmçinin Almaniyanın siyasi dağınıqlığını qətləşdirdi. Fransa-Alman qarşı durması daha 3 əsr davam etdi. Niderland Burjuva İnqilabı nəticəsində tarixdə ilk Burjuva Respublikası, yəni Hollandiya Respublikası yarandı. Niderlandın şimalında İspan ağalığına son qoyuldu. Qərbi Avropanın kiçik bir hissəsində feodalizm quruluşu dağıldı, onu kapitalizm quruluşu əvəz etdi. Burjuva İnqilabının qələbəsi Hollandiyada kapitalizmin inkişafına yol açdı. Təsərrüfat inkişaf etdi, yeni manufakturalar meydana gəldi. Amsterdam dünya ticarətinin mərkəzinə çevrildi. Bu dövrdə Hollandiya tacirləri Çin və Yaponiya ilə ticarət əlaqəsi saxladılar. Hollandlar tərəfindən ilk dəfə olaraq Çindən Avropaya çay gətirilməsinə başlandı. Gizli Şura. Gizli Şura 16-cı əsrdə İspaniya kralının canişinin yanında Niderlandı idarə edən orqan idi. Qanlı Şura isə Hersoq Albanın Niderlandda yaratdığı fövqəladə məhkəmə, yəni qiyam işlərində baxan şura idi. Milli Şura isə Hollandiya dövlətini idarə edən burjuaziya və əyanlardan ibarət orqan idi.